Fürsət düşən kimi bölgələrimizə qaçırıq. O şəhər şumu deyirləri səsküydən bəzən qaçmaq istəyir insan. Bayram günlərində paytaxtdan sözün əsl mənasında qaçıb rayonlara üz tutanlar daha çox olur. Amma qəribədir ki, bəzi rayonlara birbaşa avtobus reisi yoxdur. Vətəndaşlar məcbur olub ya gələcəyi rayonun yaxınlığında olan yerə gedib, sonra əlavə xərç çəkib mənzil başına çatır. Səbəb nədir? Niyə bəzi rayonlarımızda birbaşa avtobus reisləri yoxdur? Açılacaq mı? Açılacaqsa nə vaxt? Əməkdaşımız Aytac Babayeva məsələni ətrafla şəkildə araşdırıb baxaq. Bir sıra bölgələrə avtobus reisləri yoxdur. Məsələn, Salyan, Sabirabad, Saatlı, Şirvan, Yevlax, Ucar, Zərdab və s. Təbii ki, belə olan halda sərnişinlər ya qeyri-qanuni fəaliyyət göstərən mikroavtobuslara üz tuturlar ya da taksilərə. Problem bununla da bitmir. Üz tutduqları taksilərin qiyməti od tutub yanır. Xəstəyəm, aldım oturdum avtobusa, amma ürəyim az qarı dayanır. Yevlağa bir başa reis yoxdur. Yoxdur, Yevlağa bir reis yoxdur. Bir bərdə gedir, bərdə keçib gedir, bir gəncə. Mən də məcbur oldum, gəncəyə mindim ki, tez gedim evimə. Taksi ilə fərq azdır da, yəni demək olar ki. Yəni, çaxın işləyən taksilərlə çox fərq azdır. Bəs niyə bəzi bölgələrə birbaşa məşhurt xətləri yoxdur? Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, bu bölgələrə qeyri-qanuni olaraq sərnişin daşıyan marşrut xətləri avtovağzalda sərnişin azlığının və rəqabətin azalmasına gətirib çıxarır. Bunun üçün də bir sıra bölgələrə marşrut xəttinin açılması gecikdirilir. Bu istiqamətdə daşıyıcılara çətinlik yaradan əsas səbəb isə avtovağzalardan kənar yerlərdə həyata keçirilən qeyri-qanuni daşımalardır. Bu amil qanuni şəkildə işləyən daşıyıcılara ciddi ziyan vurur, rentabilliyi əlbəttə ki, aşağı salır. Sərnişin daşıma bazarında rəqabətli mühitin yaradılması, marşrutların təhkim edilməsində qanunvericiliyin tələblərinin təmin edilməsi məqsədi ilə marşrut xətləri AYNA tərəfindən mərhələli qaydada müsabiqəyə təqdim olunur. Qurumdan bildirildi ki, hazırda 73 marşrut müsabiqəyə buraxılıb. Yaxın günlərdə həmin istiqamətlər üzrə də marşrut xətləri açılacaq. Aytac Babayeva, Samir Göylərli, ATV Xəbər.